Bismillahirrahmanirrahim. Assalamu alaykum və rahmetullah və bərəkatuh. Əziz dostlar, əziz yoldaşlar, möminlər, hər birinizi ayrı-ayrı da salamlayıram. Hər birinizə Allah Taala'dan uzun və bərəkətli ömrün nazil olunmasını arzu edirəm. Bir-iki kəlmə olaraq insan amili barəsində danışmaq istəyirəm və nəzərdə tutduğum mövzu haqqında sizə təbrik mesajımı inşallah unvanlayıram. İnsan amili kainatın ən üstün və ən alçaq amillərindəndir ki, insan yaranan gündən indiyə qədər və indidən də qiyamətə qədər öz missiyasını davam etdirməkdədir. İnsan amili çox mühüm bir amildir ki, bu amilə kainatın yaradılış səbəbi kimi də baxmaq olur və kainatın sonluğu kimi də baxmaq olur. İnsan amili sayəsində mütəala Allah Taala kainat yaranmışdı. Mübarək kitabda, Quran-ı Kərimdə, Qəmər surəsində buyurulduğu kimi, ya Peyğəmbər, biz hər şeyi sənə görə yaratdıq. Biz kainatı, yeri, göyü sənə görə yaratdıq. Və eyni zamanda insan amili çox alçaq amildə, amil kimi də özünü kainatda göstərməkdədir. Buna bariz nümunə olaraq Allah Taala insan amilinə görə cəhənnəm alovlandırmışdır, cəhənnəm qəzəbləndirmişdir. Salam olsun, kainatın yaradılış səbəbi olan Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi səlləmə və lənət olsun ki, cəhənnəmi qazanan hər bir kəsə. Bugün mən möminləri təbrik eləmək istəyirəm. Kainatın yaradılış səbəbi olan Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi səlləmin etibarlı və qiyamətə qədər onun ümmətinə başçılıq missiyasını yerinə yetirən bir nəsil barəsində mən sizə məlumat vermək istəyirəm və təbrikim də bunun əsasında olacaq. Həzrət Peyğəmbərimizin digər parası olan Həzrət Fatimi Zəhra Salamullah Əleyhanın mübarək həyat yoldaşı Həzrət Əli Əleyhissalamın bu günləri mövlüd günüdür. O mübarək şəxsiyyətin haqqında danışmağa həqiqətən də biz acizik, amma yenə də öz bütün potensialımızdan istifadə edərək möminləri bu gözəl mübarək bir şəxsiyyətin mövlüd günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Allah Taala Həzrəti Əmir Əleyhissalamın hörmətinə bizə bu dünya axirətdə